Zəlinin fayda verdiği növbəti bir xəstə, yəni fayda olaraq. Xəstədə varikoz xəstəliyidir. Varikoz xəstəliyi fonda normal olaraq baldır sahəsində dəridə qaralma olur. Və həmin xəstəmiz zəli istifadə edibdir ki, zəllə bu güya bu damarlar boşalacaq, qaralma filan düzələcək və yaxşı nəticə alınacaqdır. Nəticə isə budur. Xəstəni indi lazerlə əməliyyat edəcəyik. Hər iki ayaqda varikozu vardır. Bir daha deyirik, zəli istifadə olunubdur və bugün bu fəsadın həftə içi, həftə ərzində 2 xəstə, 3 xəstə, 5 xəstə sırf zəli və hacamatın nəticəsi olaraq bu vəziyyətdə ağırlaşmış halda gəlir. İndi birazdan lazerlə əməliyyat edəcək. Damar genişlənməsi xəstəliyidir. Venoz trofiki xoradır.